Верлішим ваш спонсори Італія Меча Технікаси Бомпані. Ханымлар ве жанаблар, ток-шоуның апарыжысы Нуране Гүләр. Ашамыз сез. Xoş gördük hər birinizi, hörmətli televiziya tamaşaçılarımız. Axşamınız xeyirlərə açılsın. Yenə sizinlə bərabərik. Yenə qapınızı çalmadan evinizə qonaq gəlmişik. Auditoriyada əyləşən qonaqlarımızı salamlayıram. Əkbər müəllim, xoş gəlmisiniz. Bizim respublikamızın tanınan hüquqşünaslarından olan və çıxış yolunun ən fəal ailə üzvlərindən olan Əkbər müəllim. İndi tamaşaçılarımız deyəcək ki, bu ekspertlərin masasında niyə təkcə Əkbər müəllim əyləşib? Əziz tamaşaçılarımız, siz bilirsiniz ki, bizim bütün çəkilişlərimizə, çəkiliş qrupumuzla bərabər ekspertlərimiz də gedirlər və bugün işimiz çox olduğuna görə iki tərəfə ekspertlərimiz çəkilişə gediblər. Hal-hazırda çəkiliş qrupumuzun yarısı Şamaxı şəhərindədir, səhər tezdən gediblər, sağ-salamat qayıtsınlar. Elə bu dəqiqələrdə artıq bizə xəbər verdilər ki, artıq şəhərə daxil olublar, verilişimizə gəlib çatacaqlar. Digər ekspertlərimiz də Bakı şəhərində bir ünvandadılar. Elə bir hadisə idi ki, əslində Əkbər müəllimlə mən də orada olmalıydıq çəkilişdə. Amma biz verilişimizə görə burada qaldıq, studiyada qaldıq, sizin yanınızda qaldıq. Çünki bizim qonaqlarımız var. Digər üzvlərimiz isə, baxın, artıq deyəsən gəlirlər. İsmail müəllim, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Xoş gəlmişsiniz, əyləşin. Belə, əzizlərim, mən istəyirəm ki, vaxt itirmədən biz qonağımızı bura dəvət edək. Bugün bizim bir qonağımız var, Aysel xanım Əliyeva, o müraciət edib bizim proqramımıza. Aysel xanım gəlsin. Əslində, belə deyim də, əziz tamaşaçılarımız, bizə müraciət edənlər arasında cavan xanımlarımız, İsmail müəllim, Əkbər müəllim, cavan xanımlarımız o ailə münaqişələrindən, gəl qızım, gəl, bura gəl, bura, gəl, əyləş burada. O ailə münaqişələrinin içərisindən, o həyəcanlı, o telefon səsində, o telefonda zəng edib biri həyəcanla ki danışırlar, o telefon səsini eşitmək mümkün deyil. Bax, o qızlardan biri də Aysel-dir. O davalar, o münaqişələr, o ailədəki söz-söhbət sonu ona gətirib çıxardır ki, o artıq öz çıxış yolunu burada axtarır. Axşamınız xeyir olsun, sizi və tamaşaçılarımızı bizi seyr edən bütün Azərbaycan xalqını salamlayırıq. İndi bizim qəhrəmanımız bir balaca danışar, problemlərlə bağlı giriş verər. Biz də çıxış yolu olaraq məsləhətlərimizi verərik və qanuna muvafiq qaydada köməyimizi ondan əsirgəmərik. İnşallah. Axşamınız xeyir. Axşamınız xeyir, Aysel. Orada məni döydülər, elədilər ki... Aysel neçə vaxt idi, ailəli idin? Mən 11 ay ailəli qaldım mən. 11 ay? Hə. Neçənci ildə evlənmişdiniz? 2004-də evlənmişdim. 2014-də? 11 ay? Hə. Bəs övlad? Övladım olmadı. Döydülər, saldılar. Biz bəzi şeylər bilək, sizin hansı rayonla gəlmişsiniz, sizin toyunuz harada olub, siz neçənci nigahınızdır, sizin uşağınız varmı? Biz ətraflı məlumat verir, həm bizim üçün də biraz yetərli olsun. Tamaşaçılar da bilsinlər, Aysel. Hansı rayondur? Burunqovaq rayonu. Burunqovaq adında rayon yoxdur, axı, yəni ki, kəndin adıdır. Hədə Samux rayonu. Samux rayonu. Deməli, bizim qəhrəmam Samux rayonla gəlib. Samux rayonda, sizin toyunuz kətdə olub, yoxsa rayonda olub? Öz kəndimizdə. Kəndinizin adı nədir? Çolayır. Çolayır, Çolayır. Hal-hazırda bizi Samux rayonundan, Burunqovaqdan və Çolayır, düz deyirəm adını, Çolayır kəndindən izləyənlər varsa, Aysel-i tanıyanlar varsa, bizə müraciət edə bilərsiniz, canlı yayıma qoşula bilərsiniz. Əgər Aysel-in özü ilə, ailəsi ilə, ərə getdiyi ev haqqında, o ailə haqqında bir məlumatı olan varsa, buyursun, bizə müraciət eləsin. Hər bir halda Aysel xanım da özünün düşdüyü vəziyyət barədə bizə məlumat versin. Həm ekspertlərimiz, həm siz bir tamaşaçılarımız. Aysel, niyə döyürdülər səni? Döydülər də deyiz, yoldaşım adı imiş ki, qaynı... Aysel xanım, biz siz ilk öncə toyunuz el adəti nə olub, yoxsa qaçmışsınız, biz ətrafın bərmat edin. El adətindən, el adətindən. Toyun olub, həm də nikahlısınız. Hə, nikahım da var, zəqsim da var, da ikisindən də. İndi də, hal-hazır ki, dövrə qədər. Evladınız yoxdur da? Yox, yox. Evlad olub sonra bir ailə münaqişəsində
tələf olub. İndi hər bir halda Aysel xanım bizim çıxış yolu proqramı müraciət etməkdə məqsədi ondan ibarətdir ki, bunun düşdüyü vəziyyətə biz kömək eləyək. Sizin probleminiz nədən ibarətdir? Mən belə istəyirəm ki, bu adamdan mən boşanım. Həm boşanmaq istəyirsiniz, həm də cəzə yaşayanınızı geri qaytarmaq istəyirsiniz. Siz bu barədə hüquq mühafizə orqanlarına və digər məhkəmə orqanına müraciət etmisiniz, etməmisiniz? Yox. Ona görə də yolunuz çıxış yolundan bilirəm. Ona görə də mən sizi və sizin kimi yüzlərlə xanımların çıxış yolu proqramına müraciət etməyə də alqışlayıram. Mən elə gəlir ki, mən və digər ekspertlərimizə bu məsələ ilə bağlı sizin yanınızda olacağıq. İsmail müəllim, bax sizin də fikrinizi bilmək istəyirəm. Bax ailələr belə deyim də çoxu tanışlıqla qapı, qonşu, yaxşı qızdır, filankəsin yaxşı bir qızı var, gedək oğlumuza onu alaq. Bəli, el adəti ilə, elçi, nişan, toy, hər şey qaydasında gedirlər, alırlar. Belə baxanda Aysel evdə tərbiyə alınmış. Belə... Aysel, neçə yaşın var qızım? 22. 22 yaşında bir qız. Hələ 22 yaş içməmişim də. 22 yaşı hələ tamam, hələ 21 yaşım vardı. 21 yaşında artıq belə deyək də həyatın hər üzünü gördü. Niyə biz o toyla, düyünlə, nişanla gedib dəmdəsgahla alıb gətirdiyimiz qızları niyə sonra evdə biz yola verə bilmirik? Deyirlər axı gəlinin getdiyi yer gəlin olmalıdır. Bir şey əlavə edeyim. Üzr istəyirəm. Xanımın həyat yoldaşının əgər əl telefonu varsa, icazə versin ona birbaşa biz telefon əlaqəsi yaradaq. Yox, yoxdur. Qaynanam işlədir. Qaynanəngində əgər qaynanəngində telefonu varsa əlaqə saxlayaq. Onun nömrəsini bilmirəm. Yox, mən efir vasitəsilə biz müraciət edirik ki, bizə qoşulsun. Nurana xanım da vurğuladı ki, bizə qoşulsun və biz onların da mövqeyini və fikirlərini öyrənək. Biz bilirsiniz necədir? Biz bir tərəfli məlumat verə bilmərik. Biz iki tərəfli dinlədikdən sonra çıxış yolun. Ola bilsin ki, elə bir problem var ki, o problem bugün həll olunmalıdır. Ola bilsin elə problemlər var ki, o 10 gündən sonra həll olunmalıdır. Mən qaynananın adını çəkmək istəyirəm. Həqiqət xanım, Həqiqət xanımın ikinci bir adı da var. Tərbiyə. Həm həqiqət, həm tərbiyə, yəni xanımın hər iki adı ona məxsusdur. Oğlunun adı, kürəkənin adı Arzu Əliyev. Arzu bəyə də rica edirəm, hal-hazırda bizi dinləyirsinizsə, efirimizə qoşula bilərsiniz. Baxın, sizin gəlininiz buradadır, sizin evinizin gəlini buradadır. Arzu bəy, sizin həyat yoldaşınız buradadır. Hal-hazırda, əgər nikaha xitam verilməyibsə, o sizin həyat yoldaşınızdır, halalca həyat yoldaşınızdır. Və sizdən şikayətə gəlib bura. Buyurun, müəllim. Ümumiyyətlə, bu ailə daxili məsələlər, bu kimi məsələlərin həmi cəmiyyət içərisinə çıxarılması, o cümlədən televiziyaya çıxarılmasının çox müsbət halları olur və o cümlədən də bir zərərli bir halına gətirib çıxara bilir. Nəyə görə ki, rayon yeridir, kənd yeridir, bu insanlar deyir ki, evdə söz-söhbət də ola bilər, gəlin qaynan arasında, ata, ana, bala arasında, yoldaş-yoldaş arasında söhbət olur, dərhal siz bunu mətbuata, televiziyaya çıxartmağı artıq rayonda belə deyək də, bu oğlan deyir ki, mən başımı götürüb artıq kənd içinə çıxa bilmərəm, qaynana deyirsən mən biabır elədim. Ancaq görürəm, baxıraq ki, o bizim belə bir məzlum bir xanımdır, çox məzlum bir qızdır. Görünür ya bunun valideynləri ümumiyyətlə zəif olur. Valideynlərin varmı sən? Dədəm var. Anan yoxdur. Yəni, dərhal hiss olunur. Anası var, anası yəni, xəstəxanadadır. Bilirsiniz nətərdir, dərhal hiss olunur ki, yəni qız biraz zəifdir. Təhsilin yoxdur yaxın, hə? Təhsilin yoxdur da? Yox, yox. Məktəbdə oxumusan amma? Yox, yox. Orta məktəbdə oxumamsan? Məhz... Heç birinci sinifə də getməmsən? Yox, yox. Məhz... Yazı da yaza bilmirsən? Hə, görürsünüzmü? Ay Allah! Görürsünüzmü? Məhz bu məsələlər, bizi düşündürməlidir ki, bizim balalarımız, bizim övladlarımız, bizim bacılarımız, yaxın qohum əqrəbələrimizin təhsil olmayanda, bunların dünya görüşü olmayanda bunlar belə çox acınacaqlı faktorla rastlaşırlar. Bunların həyatı uçuruma gedir, bunlar artıq özlərini yenidən düzəldə bilmirlər. Və təsəvvür edən xanım nə dedi? Deyir ki, yoldaşımın telefonu yoxdur, yoldaşımın telefonu anasındadır. Yəni, evdə elə bir mühit və şərait yaranır ki, artıq oğul idarə edə bilmir. Oğul bütün, demək olar ki, bütün açarını da, deyək olar ki, bütün açarını təhvil verir ataya, anaya, ya başqa bacıya, baldıza, qayına. Belə hallar çox olur. Bizə müraciət edirlər. Hal-hazırda beynəlxalq insan haqları ilə bağlı bizi məşğul olarkən onlara insanlar müraciət edir. Biri deyir, qaynım hüququmu tapdalıbdır.
biri deyir baldız müəllimdən alıb yuğumu. Hətta evdə yaşayır, onun belə qorxusundan çörək deyə bilmir. Hamı yeyib çörək yeyib qutardan sonra bu da gələr. Dəhşətə baxın da siz. Yəni bu kimi hadisələr mən deməzdim Azərbaycan cəmiyyətində çoxdur. Ancaq türklər bizim qardaşlarımız deməli maalesef ki belə hallar var. Var. Və varsa da çox gözəl haldır ki bu gün çıxış yoluna gəliblər. Çıxış yolu artıq o deməkdir ki insanlar artıq daha çox polisdən mi, daha çox hüquq mühafizə orqanlarından belə desək, daha çox eldən, obadan daha çox çıxış yoluna ümidlidirlər. Bu da məhz sizin və bizim komanda üçün bir önəmli bir məsələdir Əkbər müəllim. Mən düşünürəm ki Əkbər müəllim də burada həmi gözəl hüquqşünas və vəkil kimi. Bir şey vurğulayaq ki, insanın təhsilli olmaması xoşbaxtlıq demək deyil. Bu mənim şəxsi fikrimdir, subyektiv fikrimdir. 100 il, 200 il bundan qabaq təsir yox idi. Ulu əcdadlarımızda tutmuş, nələrimiz, babalarımız, adın yaza bilməyən, bir hərfi güclə yazan belə insanlar, üzr istəyirəm ifadəyə görə, 14-15 uşaq dünyaya gətirən nənələrimiz var, babalarımız var. Onlar heç adını da yaza bilmirdilər. Xoşbaxtlıq o demək deyil. Sadəcə olaraq bu günləri təhsilli var. Bu günləri mənim icraatımda 60 dənə davamlı işlər var. Hamısı ağır təhsilli, içində professor da var, Elmirə namizəd də var. Əfsuslar olsun ki, o biz hesab elədiyimiz o digər şəxslərin dil tapmaq asandır. Elmli adamlar, təhsilli adamlar məhkəmə çəkişməsində nə isə bölüşmək and olsun Allah çox çətin olur. Daha çətindir. Mən xanımı yenə deyirəm, danışdıraq, mənim məsələləri aydınlıq gətirək, digər tərəfi də dinləyək, onun da hüquqlarına hürmətlə yanaşaq. Çalışacaq ki, digər tərəfi də dinləyək. Mən yenə də deyirəm, əziz tamaşaçılarımız, Samux rayonu, kəndin adını bir də deyə qızım. Burunqovaq. Burunqovaq, yox, qaynanangil olan kəndi. Sən hansı kəndə gəlin köçmüşdün? Burunqovağa, Burunqovağa. Asə, neçə müddət bir yerdə ərəvat kimi yaşadınız? Həqiqət xanım bir də Arzu bəy oğludur. 11 ay. 11 ay ərəvat kimi yaşadınız. Siz nə vaxtdan at evinə köçdünüz, acıradınız, getdiniz? İl yarımdır. Bir il yarımdır, sənin arxanıza heç kəs gəlmir. Yox, yox. Necə göndərdilər sənin atanın evinə? Qazelə döyüdülə qovaladılar məni, deyir, çıx getdədən öynə. Və səbəb demədin ki, məni niyə qovursan, mən bura ağ gəlinlik paltarında, nikahla gəlin gəlmişəm, məni nə üstə qovursunuz? Yoldaşımın xəbəri olmadı mən çıxdığımdan. Maraqlanmadı. Yox, çox maraqlıdır. Qaynana qazel tipli maşına mindirir gəlini. Deyir ki, get atanın evinə. Sonra da yoldaşın da bundan xəbər tutmur. Və sonra da yoldaşı gəlib maraqlanmır ki, mənim həyat yoldaşım hara getdi. Bəlkə qazel onu ümumiyyətlə başqa bir səmt aparır. Başqa bir ünvan aparır. Beş atasının evinə aparmayın. Əkbər müəllim bayaq dedi ki, 100 il bundan öncəki bizim babalarımız, analarımız, nənələrimiz belə təhsillər olmayıb. O vaxtda nənələr olur, nənəciklər olmayıbdır. İndiki dövrdə bax belə qaynanacıqlar olur, ona görə də belə olur. Ona görə də belə olur. Əfsuslar olsun ki, ev bütün ailədə əgər rəhbəri qadın xeyli ağımdadırsa, belə fəsadlara biz rast gəlir. Təcrübədə mən öz təcrübəmi deyirəm, digər insanların təcrübəsində mən müdaxilə eləmək istəmirəm. Bir mənalı şəkildə, əgər bir evdə qadın, belə deyək ki, söz sahibi isə, qazanc mənbəyi, idarəçilik ondadırsa, belə fəsadlara rast gəlmək olur. Qadından əleyhinə danışır. Bir soruşaq görəsən, qaynatası varmı ki xanımın? Qaynatan var? Yox, yox. Qaynatası yoxdur. Amma biz Həqiqət xanımla bir danışıq əlaqəmiz olub. Onun yəni səs yazısı var. Təqdim edin. Təqdim edin. Canlı yayına qoşulacaq. Kaş ki qoşulsun. Biz xahiş eləyək ondan ki qoşulsun. Verin səs yazısını. Onların ölü dəlxana yığıncağı da sənin ağırını alır. Hamıdan gedib soruşa bilərsiniz. Mənim uşağım ona bir dənə əl vurmadı. Uşaq azadı yoxdur, heç nəyədə yoxdur, qadan almaq. Özə səydi, beyni də xaraşıydı onun. Bunlar ücəyə 2 ildir mənim ölümdən çıxıb oldu. Atası bana ağız, yüz var, yox qoymadı, pis sözlərlə. Elə qız verdilər, elə hərəkət edirlər verəndən sonra. Qızını gəlib bir təlim tərbiyə eləmədi, bir şey eləmədi. 9 ayın 5 ayını mən bu gəlini bu öydə görmədim. Hər sabah qalxanda gözüm qaçıb gedib. Heç nədən, bax döyülməyib, söylməyib, imamzada haqqı. Özümə dedi ki, mən oturmuram, çıxıb gedirəm. Özün demisən ki, oturmuram, çıxıb gedirəm. O yalan sözdür, yalan sözdür. Aysə, siz həyat yoldaşınızı çox istəyirsinizmi? Qabaq çox istəyirəm, indi çox istəyirəm. O mən atda onu çox istəyirəm, ta istəmirəm o adamı mən. İndi fikriniz sizin nədir, qətidir bu nikahın pozulması? Mən boşamaq istəyirəm, o adamı mən qəbul eləmək istəmirəm. Onun adı mənim
Həyat yoldaşım yoxdur. Bir şey, yoxdur. Rana xanım, bir şey qəribədir ki, indiyənə qədər bəy, yəni 1 il 6 aydır da, yəni ata evində yaşayıram. Məndə bir təəccüb yaranır ki, bu 1 il 6 ay ərzində bəy nə yaxşı məhkəməyə müraciət edir nikahın pozulması ilə bağlı və yaxud bu qaynana əgər bu dediyi kimi üzr istəyib ifadə edir, hiqqəli qadındırsa, nə yaxşı məhkəməyə müraciət edir nikahı pozulmuyorlar. Biz indi onları sual edərik onlara. Zəng edin, zəhmət olmasa onların evinə hal-hazırda. Əgər onlar bizə əlaqə saxlamırlarsa, biz onlarla əlaqə saxlayarıq. Hər halda suallarımızı cavablandırsınlar. Reklamlardan sonra. Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Davam edirik. Hörmətli tamaşaçılarımız, verilişimizin baş sponsoru Bompani'ye təşəkkürümüzü bildiririk və əziz xanımlarımız, mənə elə gəlir ki, sizlərin də evini, mətbəxini məsələ İtalyan brendi olan Bompani bəzəməlidir. Çünki Bompani brendi dünyada məşhur olan brenddir. Bütün mətbəx avadanlıqlarını bu brenddən əldə edə bilərsiniz. Əsas odur ki, uzun ömürlüdür. Keyfiyyətlidir və ən əsası sizin zövqünüzə, evinizin üslubuna, mətbəxinizin dizaynına tam uyğundur. Təşəkkürlərimizi bildiririk Bompani'ya və buyurun sizin evlərinizi də məhz Bompani'nin mətbəx avadanlıqları bəzəsin. Təşəkkürlər. Elmək Tibb Mərkəzini diqqətinizə çatdırmaq istəyirəm. Hörmətli tamaşaçılarımız, əgər səhhətinizdə bir problem olarsa və yaxşı mütəxəssis həkimlər axtararsınızsa, buyurun müraciət edin Elmək Tibb Mərkəzinə. Elmək Tibb Mərkəzində xüsusi olaraq mən vurgulamaq istəyirəm Talihə xanımı. Əgər ultrasəs müayinəsindən keçmək istəyirsinizsə və mütəxəssis axtarırsınızsa, Talihə xanıma hər gün səhər saat 9-dan axşam saat 6-ya qədər müraciət eləyə bilərsiniz və cərrahiyyə şöbəni bir daha vurgulamaq istəyirəm. Doktor Elman Əzimova müraciət edin. Əgər sizin cərrahi əməliyyata ehtiyacınız varsa, təşəkkürlər Elmək Tibb Mərkəzinin bütün həkimlərinə. Və Bəkirli İnşaatı diqqətinizə çatdırmaq istəyirəm, əziz tamaşaçılarımız. Bəkirli İnşaata müraciət edə bilərsiniz, əgər siz özünüzə gözəl bir ev tikdirmək və yaxud da mənzilinizi, ofisinizi təmir etdirmək istəyirsinizsə. Bəkirli İnşaat sizə çox sərfəli kredit şərtləri təklif edir. Məsələn, sizin 3 otaqlı mənziliniz varsa, 2 otağınızı sizin üçün ödənişlə təmir edəcəklər. 3-cü otağı isə Bəkirli İnşaat sizə hədiyyə olaraq, yəni pulsuz, ödənişsiz təmir edəcək. Əgər sizin 2 otağınız varsa, onda 2 otağınızı təmir etdirib pulunu ödəyəcəksiniz. Yerdə qalan mətbəx, dəhliz, eyvan, bütün bunları yenə Bəkirli İnşaat sizin üçün pulsuz olaraq təmir edəcək və onu da söyləyim ki, Bəkirli İnşaatın bütün ustaları 24 saat boyunca işləyirlər. Məsələn, əziz xanımlar, birdən gecənin bir yarısı evdə su kranı xarab oldu, sındı, qırıldı. Onda siz aşağıda gördüyünüz telefon nömrələrinə zəng eləyib ustaları çağıra bilərsiniz. Təşəkkürlər. Və əzizlərim, mən sizə Azərbaycan brendi olan Qızıl Quyu limonatlarını təqdim etmək istəyirəm. Qızıl Quyu limonatlarının özəlliyi nədir? Çünki Qızıl Quyu limonatları bizim Azərbaycanımızın təbii sərvəti olan Şahdağın ətəklərindən gələn tərtəmiz, 100%-li təmiz olan bizim bulaq sularımızdan hazırlanır. Və bu limonatların ətri, dadı bizi uşaqlıq illərinə qaytarır. İsmail müəllim, yadınıza gəlir uşaqlıq illərində? Gürcüstan ənənəsi deyərdilər, o tərxun limonatları, qızıl gül limonatları eyni ilə Gürcüstan ənənəsi ilə hazırlanan qızıl gül limonatlarından istəyirəm siz də dadasınız və diqqətinizə çatdırım ki, hər biriniz bilirsiniz, yəni bunu deməyə heç ehtiyac da yoxdur ki, su şüşə qablaşdırmada qalırsa keyfiyyətini heç zaman itirmir. Ona görə siz də uşaqlarınıza, özünüzə, ailə üzvlərinizə hər zaman şüşə qablarda olan limonatlardan, sulardan alıb istifadə edin. Həm çeşmə sularından, həm də qızıl quyu limonatlarından. Və sözsüz ki, yanında da beliçkanın olmağı mütləqdir. Beliçka bütün evlərimizdə hər zaman olur. Çünki beliçka, belə deyim də, həm bizim vaxtımızı səmərəli keçirməyimizə kömək eləyir, düzdürmü Vəfə xanım? Həm də beliçka Y vitamini ilə zəngindir. Bilirsiniz ki, Y vitamini də insan orqanizmi üçün çox önəmlidir. Təşəkkürlərimizi bildiririk beliçkaya. Və mən marinorum.
balıq yağlarını da diqqətinizə çatdırmaq istəyirəm. Əzizlərim, Marinorun balıq yağları qardaş Türkiyədə istehsal olunur. Belə deyim, bu balıq yağlarına niyə biz önəm veririk? Çünki bu balıq yağları məhz şimal buzlu okeana yaxın olan sularda, o suların dərinliyində olan balıqlardan yığılan omega 3 yağlardır. Niyə dənizin dibində olan o balıqlar yaşaya bilirlər? Niyə onların bədənində bu qədər enerji olur? Baxın, o enerjini alırlar yalnız və yalnız omega 3 yağından. Bizim orqanizmimizə də enerji üçün bu yağ lazımdır. Amma bizim bədənimiz bu yağı istehsal edə bilmir, biz onu kənardan almalıyıq. Ona görə də bizə məsləhət görürlər ki, biz də sizə dost olaraq məsləhət görürük ki, gündə 2 kapsul, bax bu Marinorum balıq yağlarından istifadə edəsiniz, təşəkkürlərimizi bildiririk. Belə, Həqiqət xanım zəng eləyib bizə, buyursun, alo deyək. Dəfə xanım, xoş gəlmişsiniz proqramımıza. Alo. Bəli. Salam Həqiqət xanım. Salam qadınam. Sizin yanınızda televizor var deyəsən. Bəli. Bir balaca səsini alın, mən eşidəcəksiniz siz. Telefonda eşidəcəksiniz səsimi. Bəli. Aha. Həqiqət xanım, sizin gəlininiz gəlib bura bugün. Aha. Şikayətlənir, deyir siz onu döymüsünüz, oğlunuz onu döyüb, evdə onu döyüb təqdir eləyirmişsiniz. Hətta siz onu evdən atası evinə qovanda belə evdə tək olmuşsunuz və oğlunuzun xəbəri olmadan onu atası evinə yola salmışsınız. Düzdürmü bütün bunlar? Ağızım, birinci ona əl vuranı Allah vursun. Hə. İkinci də ki, o qızın ağlı işləmir. Ağlı işləmir? Bəli, işləmir o qızın ağlı. Nəyə əsasən deyirsiniz ağlı işləmir? Ona əsasən deyirəm ki, o qız özünü idarə eləyə bilmir. Bəs ağlı işləməyən qızı niyə oğlunuza gəlin olaraq alırdınız? Onun əmsi atasına deyirdi ki, öylərində, sən bu qızı apar həkimə, o qızı vermə ərə. Bəs niyə siz alırdınız? Mən də dedim ki, yetim qızdır, mən də yetiməm, o da yetimdir, aparıb baxacam. Ağlı olmayana necə baxacaqdınız? Necə sizin oğlunuza arvad olacaqdır? Necə sizə nəvələr doğacaqdır? Görər, götürər, nə bilim mən, indi bizdən görər, götürər, nəzə, oturar. O ər öz qaynına şər atırdı. Ma dedi, səni dedi, vərəmləni öldürəcəm. Necə qaynına şər atırdı? Həqiqət xanım, məni görürsünüz siz? Bəli, görürəm qızım. Dediniz ki, qaynına şər atırdı, sizin oğlunuza. Şər atıb nə deyib qaynına? O, qaynının yanına girdi, əri də irgəndi, qaçdı, öydən çıxdı, getdi. Nə deyirsiniz? Bəli. Nə deyirsiniz? Başa düşmə, anlamadım mən. Nə deyirsiniz? Yəni, o qaynına dedi ki, sən alaydın gərək məni, arzu almayaydı, Azər alaydı gərək. Onda yəqin əri onu döyürmüş, o da deyib ki, kəş elə mən bu evə gəlin gəlirdimsə, sənə yox elə qardaşına ərə gedərdim, yəqin qardaşı ağlıymış. Yalan sözdür, qızım, yalan sözdür. O yalandır. Bu dünyada, hamı bir olmalı döydü, hamının hərənin xüsusiyyəti ayrı-ayrıdır. Həqiqət xanım. Məni dinləyirsiniz. Həqiqət xanım, siz bir 30 saniyə öncə bilirsiniz heç nə dediniz? Mən laf qəşək bilirəm, çox gözəl bilirəm. Yaxşı mı sözdü o, dediniz o sözü? Dayan da, gör nə deyirəm. O qonşular hamısı, aqsaqqalar, bax gəldi, dedi qızım, sən deyir qaynənənə, qaynına, ağzına gələn deyirsən, dedi, sən heç gəlin hərəkət edirsən, dedi. Bu sözlər nə sözdür, deyirsən qaynənənə, deyirsən, əyağımı suyunu işkinə deyirsən. Atası buradadır, studiyamızadır. Gəlin bura zəhmət olmasa. Atası da ağzımıza söhür, üzümüzə söhür, varımıza söhür, yoxumuza söhür, deyir, atamın deyir, ax kəmərləri var, sizin öyümüzü otlayacaq, yandıracaq, o nə səhv? Yaxşı, belə deyək, bu 21 yaşında qız onda odalov olub gəlib sizin evinizə. Sizin evinizdə siz varsınız, oğlunuz var, digər oğlunuz var, deyəsən qızınız da var. Bu 4-5 nəfərə deməli bu qız elə din çatdıra bilirmiş bu 21 yaşında təhsil görməyən adını yazıb, soyadını poza bilməyən bu qız. Kim yaza bilmir, o yaza bilmir. Hanım, o yaza bilir, çox gözəl bilir hər bir şeyi. Yaza bilirsən? Bəli, o çox gözəl bilir. Oxuya bilirsən, buraları oxu, görüm, nə yazılıb ora? Bəli. Yalandan deyir, o hamısını bilir, oxuya da bilir. Öyədə nə söhbət var, tez zəng eləyir, atasına xəbər verirdi.
Atası da bastırdı. Aha, bir dəqiqə üzr istəyirəm. Burada bir dəqiqə xahiş edirəm. Burada bir xanım artıq özünün çıxışlarında özünün artıq çıxışlarında belə deyək ki, inkar edir. Bu əvvəl deyir ki, bu xanım bu qızın başı işləmir, xəstədir. İndi deyir ki, qız alimdir. Aha. Qız yaza bilir, aha, qız oxuya bilir, aha, qız hər şeyi qavraya bilir, hı-hı, qız hər şeyi anlaya bilir. Mən belə başa düşürəm ki, bilirsən, bu qız normal bir qızdır, indi ola bilər insandır da, insanda hansısa bir formada hər birimizin çatışmayan cəhətimiz var. Ancaq üzr istəyirəm xanım, siz hı-hı, mən belə başa düşürəm ki, bunda əvvəldən əgər nəsə bir şey vardı, qalan bunu dəli eləyən elə sən olmuşsan. Bunu elə bu günə çatdıran siz olmuşsunuz. Nəyə görə ki, siz bilirsən danışırsınız. Siz deyirsiniz ki, bu xanım bu qız getdi, ərin qoydu, getdi qayını ilə bir yatağa girdi. Vay, vay, vay. Bilirsən, belə bir biabırçı söz danışırsan, sən düşünürsən mi nə danışırsan? Bu... Mən düşünürəm, danışdığımı da biləməm. Kənd səviyyəti gəldi, bələdiyə gəldi, o qıza ağıl verə bilmədi heç biri. Heç biri. Dedi, siz kimsiniz, nə işçisiniz deyir. Mən sizdə qulaq asmıram, sizlə deyir, heç bir söz söhbət eləmirəm. Yaxşı evirəm, əlimin içindən gəlir. Özüm bilərəm. Həqiqət xanım siz həm də bizim belə deyim də redaktorumuz sizdən telefonla danışanda başqa sözlər də söyləmisiniz. Əvvəl onu kiminsə onu aldatdığını söyləmisiniz. Belə bəli, sözlər bəli, demisiniz. Bəli, özü Nurani danışıb. Han. Özü danışıb? Hanım, bəli, özü danışıb onun hamısını. Bəs başqasının aldatdığı qızı onda siz niyə alırdınız oğlunuza? Mən də dedim yetim qızdır, anası yoxdur, atası kasıbdır. O zaman yetim qızdırsa, bir saniyə, o zaman yetim qızdırsa, yetim qızı siz belə vəziyyətə qoymağınız bəs hara? Siz belə xeyirxax insansınızsa, bir saniyə, siz əgər belə xeyirxax insansınızsa, xanımın bu dəqiqə bədəni əsir, bütün çənəsi əsir, bədəni əsir. Xeyirxax insan belə bir duruma qoyar mı insanı? Ay, gözəl xanım, qadın alım səni. Bir onu atarın həkimə. Həkim görün ona nə diaqnoz qoyacaqsa, onda mənə Vəfa xanım özü həkim, mən özüm elə həkiməm. Mən hər şeyi çox yaxşı çözdüm. Lap yaxşı qadan alım səni. Aha. Mən hələ ona gəlinim də demədim. Ona qızım, mənə deyir ki, sağ hambal gəlməmiş amma canın çıxsın, dur özün gör işini. Saat 12-də 11-də qalxıldı o yuxudan. Həqiqət xanım, cehizləri sizdədir hal-hazırda? Bəli, bəli, nə edirəm? 50 dəfə demişəm ki, gəlin aparın. İndi nə oldu bəs? Sizin oğlunuz ondan ayrılmaq istəyir, yoxsa siz ondan canınızı qurtarmaq istəyirsiniz? Oğlum başını götdü, getdi. Haradadır indi oğlunuz? Oğlum yoxdur burada. Haradadır? İşdədir. Deməli, Nuranə xanım. Telefon nömrəsini verə bilərsinizmi bizə? Əlaqə saxlayaq onunla. Qadın xanım, bizim telefonumuz yoxdur. Biz cib telefonu hərləmirik, qadın xanım. Yox, oğlunuzun ola bilməz ki, əl telefonu olmasın da, mobil nömrəsinin. Yox, yox, buran haqqı yoxdur. Bizim telefonumuz yoxdur, xanım. Bəs indi siz hansı telefonla danışırsınız? Öy telefonu ilə. Ev telefonu ilə. Bəli. Həyat yoldaşının telefonu vardı, əl telefonu. Cib telefonu. Var idi, qaynanam aldı, qaynanama verdi. Sizdə olub onların əl telefonu? Yox, yox, yalan deyir. Heç bizdə cib telefonu olmayıb. Biz cib telefonu. Mənim uşaqlarım nə qumar döyülür, nə içən döyülür, nə piyanıda döyülür. Burada heç kəs demir onlar. Həqiqət xanım, siz soruşun. Belə hərəkəti eləyən döyülür. Həqiqət xanım, mən... İkincidəki qadın alın. Onlar ora nahaq yerdən çıxıb, çox nahaq yerdən. Siz gəlin onun o yaşadığı yerdən, onları xəbər alın. Sonra Həqiqət xanıma sual verərsiniz. Həqiqət xanım, mən sizə bir şey soruşum, bir dəqiqə özür istəyirəm. Həqiqət xanım, ümumiyyətlə, bax bu oğlunuzla bu xanımı ayırıb, başqa bir koma eləsəniz, başqa bir ev varsanız, orada yaşaya bilərlər miksi bir yerdə? Ay, sağ ol, ay, sağ ol, onu eləmək istədim. Hı-hı. Amma mənim oğlum, dedi, mama, dedi, o ağılsızla məni heç ara, mənim böyməyimi kim yığacaq, paltarımı kim yığacaq, mənim böyümü kim yığışdıracaq? Üzr istəyirəm, Həqiqət xanım, siz ağbıçə adamsınız. Siz özünüzü vurğuladığınız yetimçi ilə böyümüşsünüz. Yetimçi nə olduğunu siz bilirsiniz. Bu qız da yetimdir. Amma sadəcə siz böyüklük eləsəniz, bu ailəni bir yerə yığsanız, biz də kömək eləsək, bu ailənin yaşaması, ayrılması mümkündür mü? Bərpası mümkündür mü? Mən qadan alım. Mən ona çox səbirliyəm. Hər bir şeyinə səbirlə yanaşdım, hər bir şeyinə. Axırı, Həqiqət xanım, Həqiqət xanım, üzr istəyirəm, hissi başda ağıl olmur. Bəlkə elə biz də Nuranə xanımla komandamızla yığışaq, gələk sizə bəzi məsələləri araşdıraq, bunları ayıraq, bunları ayrı ev eləyək, bu gəncləri bir yerə yığaq, bunların ailəsi bərpa olunsun, sizə kömək eləyək, bizə kömək eləyək, olar mı? Yox, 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 mənim oğlum deyir, hələ evləndirmək istəyir. Gəl belə danışa da, siz oğlunuzu yerinə fikir söyləməyin də, oğlunuza biz soruşacağıq. Yox, hey qadın hanım, mən oğluma deyirəm, gəl sən evləndirək, mama dedi, ağzım elə yanıb heç evlənmirəm də. Həqiqət xanım, siz bizim redaktorla danışanda bir sözlə işlətmisiniz ki,
o mənim evimdən gedəndən sonra elçi mənim xoş gəlmişsiniz. Mən demişdim ki siz çəklişdəsiniz. Demişsiniz ki 6 aydan sonra kiməsə ərə gedib 2 ayda o orada ərdə qalıb. Belə bir söz demişsiniz. Bəli, bəli olubdu. Nə olub? Olubdu ərdə. Həqiqətən o hava qarda olubdu. Olar mı bir olubdu, olubdu. Atası əgər ərdə olubsa da məni buradakı ekspertlər hamısı bağışlasın. Ora yengə gəldim. Hamısı gəldi. Yox, yalan sözdür. Hamısı yalan. Bir dəqiqə, bir dəqiqə. Mən həqiqətən bir dəqiqə üzüsəm, qoy üzüsəm. Həqiqətən mən bir dəqiqə dinlə. Həqiqət xanım, əgər bu xanım, həqiqət xanım qulaq asın bir dəqiqə. Həqiqət xanım imkan verin. Bir dəqiqə qulaq asın bizə. Həqiqət xanım. Mən üzüsəm bir şey vurğulamaq istəyirəm. Əgər Həqiqət xanımın evindən bu qız 1-6 ay çıxıb gedibsə, Həqiqət xanım kimi bir ana və oğlu yaşamaq istəmirsə, nəyə görə indiyə nə qədər, bu günə qədər məhkəməyə müraciət eləməyiblər? Burada şübhə doğurur. Burada şübhə doğurur məndə. Mən istəyirəm ki, imam o sualıma cavab alam. Bir də cəhd eləyin. Bu böyük ittihamdır, Həqiqət xanım. Siz də anasız, həm də qadınsız. Dediniz ki, mən də yetimçiliklə böyümüşəm. O qızın da anası yoxdur, yetimliklə böyüyüb. Ola bilər ki, bugündən sonra onlar boşanarlar, heç sizin oğlunuzla yollarını ayırarlar. Amma onun bir gələcəyi var. Onun 21 yaşı var. Onun gələcəyi qabaqdadır. Bəlkə Tanrım ona başqa bir bəxt, talih yazacaq. Niyə biz 21 yaşında bir qızımıza o sözləri deyək? Vallah bu günahdır. Vallah bu ləkədir. Evimdən mənim gəlin çıxıb acıq eləyib gedibsə, mən onu ləkələməliyəm. Mən dözə bilmirəm. Necə 21 yaşında bir qıza necə bu sözləri? Qayını ilə belə oldu. Başqa birinə ərə getdi, çıxdı. Adam məzlum olanda onu bu qədər əzmək olar? Əzmək olar. Yox, başqa bilirsiniz necədir? Əslində bu kütlə psixologiyasıdır. Ayrılıq baş verəndə bəy tərəf xanımın üstünə nəsə bir ləkə başlayır deməyə. Xanım beləsin deməsində. Yox, elə onu deyirəm də. Bu kütlə psixologiyasıdır. Amma doğrudan da çox aciz bir məqamdır. O xanımın o hərəkətləri eləyəcək siması varmı? Azından insan səlisliyi. O xanım o şeyləri edəcək əhval ruhiyyədə və yaxud da ki, edəcək bir əqidədə deyil axı. O əqidənin insanı deyil. Mən çıxışımın əvvəlində qeyd elədim. Bu xanımın arxasında gözəl bir anası olsaydı, pul gətirən atası olsaydı, biraz imkanları yaxşı olsaydı, indi Həqiqət xanımın başının bir tacı idi bu gəlinə. Çox bayaq ona görə dedim ki... Nə gözəl deyirsiniz, nə gözəl deyirsiniz. Ona görə deyirəm ki, bilirsən, o deyir, bizlərdə bir misal var, deyir, arxalı köpək qurt basar, belə bir məsələdir də. Mən üzümü duram o anaya, o bacıya, o xanıma deyək də indi. Özü deyir ki, əvvəldən yetim idi, imkansız idi, gətirdim həyan olam. Sən elə gətirməyərdin də, sən bunu gətirdin, daha da bədbəxt günə qoyduğun, gətirdin, bir adını iki elədin, hörmətdən, izzətdən saldın, gənc yerində, biz nətərdik, indi biz heyət olaraq gedərik ora, araşdırarıq, həqiqətən görəsən bu ora gələndə, bunun qonşuları var, sahib vəkili var, başqalar var, görəsən həqiqətən bu küçədə olan insan olmuyor, mən baxıram bunun atasına da görəm normal bir insandır, bir zəhməkeş bir adamdır, belə də olmaz axı da, biz, üzürsə, məşvər müəllim, Həm də burada, yenə də deyirəm, biz bir insan haqları ilə məşğul olan bir təşkilat olaraq, diaspora olaraq, bu bir Azərbaycanın, bir ailənin, bir ailənin bir məhvidir də. Bir tərəfdə bir ana, bir tərəfdə gəlin, bir tərəfdə nəvələr böyüdən. Bəs bu gör nə qədər oğlunun hüquqlarını bu tapdıyıb ki, oğlunun danışmaq haqqı yoxdur. Oğlunun, üzürsəm, yoldaşı ilə barışmaq haqqı yoxdur, yoldaşı ilə ayrılmaq haqqı yoxdur. Bu da elə insan haqlarını elə pozmaq elə onların evindən başlayıb da, bunun özündən başlayıb. Çox üzr istəyirəm, çox doğru deyir İsmail bəy, amma bir məqam var. Orada oğul öz məsuliyyətini çəkmir. Bütün məsuliyyət ananın üzərindədir. Ana belə deyilir, başa düşürəm, analar bizim başımızın tacıdır, amma ana bu dəqiqə dağıdıcı bir qüvvədədir. Qurucu yox, dağıdır bu dəqiqə. Ağlına qoyub ki, bunları ayıracam, bu geçsin öz evinə, oğlum da geçsin, Allah bilir kimi qaralayıb, gözaltı eləyib ki, onu gətirəcəm. Elə bilir ki, o gələndə daha yaxşı olacaq. Yəni, bu fikirdir. Yəni, burada ana bütün məsuliyyətləri öz üzərinə götürüb. Çünki o ailə modeli o ailə modelinə bənziyir ki, qərarı ana verir, oğlunun da bəzinə. Bütün qərarı, çünki oğul deyir, görsünüz, deyir ki,
Nə bilim, oğlun telefonunu belə vermək istəmir, əlavə işdədir. Yəni, o bu işlərə qatılmır deməkdir bu. Yəni, mənə də cavab deyilmərəm. O bu günləri burada olmalıydı. Reklamların zamanıdır. Reklamlardan sonra talk show-umuz davam edəcək. İş axtarırsınız, hələ də işsizsiz, artıq bu çətin deyil, çünki çıxış yolu var. Hər həftənin 3-cü günü, saat 5-də Lider televiziyasına yaxınlaşın. Şəxsiyyət vəsiqənizi götürməyi unutmayın. Əlavə məlumat üçün Azersel və NAR abonentləri 6018, Baxtel abonentləri 686 qısa nömrəsinə zəng etsin. Bütün mobil abonentləri isə 3015 qısa nömrəsinə iş sözünü yazıb göndərsin. Bununla da işsizliyə son qoyun. Davam edirik. Hörmətli tamaşaçılarımız, mən Bompaniya verilişimizin baş sponsoruna dərin təşəkkürümü bildirmək istəyirəm. Əziz xanımlarımız, əgər siz də evinizin üslubuna uyğun, sizin zövqünüzə uyğun dizaynda mətbəx avadanlıqları istəyirsinizsə, onda Bompaniya müraciət edə bilərsiniz. Bompaninin bütün məhsulları çox keyfiyyətlidir. Bütün dünyada məşhur olan keyfiyyətli mallarından elə siz də evlərinizdə istifadə edin. Çox gözəl qaz və elektrik plitələri, soba qab yuyanları, paltar yuyanları, rəngli soyuducuları mən belə bilirəm ki, sizin də mətbəxinizin yaraşığına çevriləcək. Təşəkkürlərimi bildirirəm Bompaniyaya. Elmet Tibb Mərkəzini diqqətinizə çatdırmaq istəyirəm. Mənim əzizlərim, səhhətinizdə bir problem olarsa, müraciət edin Elmet Tibb Mərkəzinə. Xüsusilə mən xanımlarımızın nəzərinə çatdırım ki, qadın xəstəlikləri ilə bağlı yaxşı bir ginekoloqa ehtiyacınız varsa, Xədicə xanıma müraciət edə bilərsiniz. Xədicə xanım hər gün Elmet Tibb Mərkəzində səhər saat 9-dan axşam saat 6-ya qədər sizin yolunuzu gözləyir. Telefon nömrələrini və ünvanı da görürsünüz. Elmet Tibb Mərkəzi Bakı şəhərində 9-cu mikrorayonda yerləşir. Təşəkkürlərimi bildirirəm Elmet Tibb Mərkəzinin bütün həkimlərinə və diqqətinizə çatdırım ki, elə sabah da proqramımızda Elmet Tibb Mərkəzinin həkimlərindən bir nəfər iştirak eləyəcək. Bəkirli İnşaatın bir daha adını çəkmək istəyirəm, mənim əzizlərim. Bəkirli İnşaatı həm də təbrik etmək istəyirəm. Çünki Bəkirli İnşaat yeni bir tikinti layihəsinə imza atıb, bizim azərbaycanlı ustalarımız, mühəndislərimiz Əlcəzairdə bir tikintiyə başlayacaqlar. Ümid edirəm ki, bu tikintidə elə hər həftə 3-cü günü bizə müraciət edən iş axtaranlarımız, ustalarımız, mühəndislərimiz bax bu tikintidə iştirak edəcəklər. Bəkirli İnşaata dərin təşəkkürlərimi bildirirəm. Və əziz tamaşaçılarımız, Qızılquyu limanatlarını diqqətinizə çatdırmaq istəyirəm. Qızılquyu limanatları doğrudan da ətrindən, dadından doyulmayan limanatlardır. Ən əsası Azərbaycanımızın məhsuludur, Azərbaycan brendidir. Qızılquyu limanatları şüşə qablaşdırmadadır. Bilirsiniz ki, şüşə qablaşdırmada sulardan istifadə etmək, limanatlardan istifadə etmək orqanizmə daha xeyirlidir. Qapaqları xüsusi olaraq Almaniya istehsalıdır. Bu da ona yüksək bir keyfiyyət verir və ən əsası bu Çeşmə suları həm də Qızılquyu limanatları Azərbaycanımızın təbii məhsuludur. Çünki Şahdağın ətəklərindən süzülüb gələn bizim çox gözəl təbii suyumuzdur və mineral sularında, qazlı mineral sularında, çeşmə sularında vurulan qaz, içərisində olan qaz təbii Gürcüstan qazıdır və elə Qızılquyu limanatları da Gürcüstan ənənəsi ilə hazırlanır. Və Belçika tumlarını diqqətinizə çatdırmaq istəyirəm. Mənim əzizlərim, bizim daimi tamaşaçılarımız, belə edək də bugündən sonra elə biz çıxış yolu verilişi başlayar-başlamaz hərəmizə bir Belçika. Hərəyə biri bəsdirmi? Bəsdir, mənə elə gəlir. Yox, hərəyə bir beşi də olsa olar və Y vitamini ilə zəngindir. Təşəkkürümü bildirirəm Ayan MMC-yə məhz Azərbaycan məhsullarına görə. Marinorum balıq yağlarını diqqətinizə çatdırmaq istəyirəm. Marinorum balıq yağlarına əslində ağıl südü deyilir. Niyə ağıl südü deyilir, əziz tamaşaçılarımız? Vaxt ötdükcə, biz yaşlandıqca bizim beyin hüceyrələrimiz bir-bir təklənir. Təkləndikcə beyin hüceyrələrimiz ölür. Bir müddətdən sonra bizim görürük ki, görməmizdə problem var, yaddaşımızda problem var. Bunların hər biri bizim beyin hüceyrələrimizin ölməyi ilə
bağlıdır. Və biz bu beyin hüceyrələrimizi yenidən necə canlandıra bilərik? Sözsüz ki, omega 3 yağları ilə və ən gözəl omega 3 yağları, ən gözəl balıq yağı məhz marinorumdur. Qardaş Türkiyədə istehsal olunur və diqqətinizə çatdırım ki, bu kapsulların səthi halaldır, yəni halal kəsilmiş heyvanlardan hazırlanır. Ona görə rahat-rahat qəbul edə bilərsiniz. Gündə 2 ədəd, səhər və axşam. Təşəkkürlərimi bildirirəm. Bibi, Nazilə adlı bibiniz hal-hazırda telefon xəttindədir. Alo deyək, alo. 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 Nazilə bibi, axşamınız xeyir. Axşamınız xeyir. Mənim sizə bircə sualım olacaq. Sizin qardaşınız qızı hal-hazırda bizim studiyamızdadır. Siz o toyda iştirak etmişdinizmi? Bəli. İştirak etmişdiniz. Toyun səhəri də o oğlan evində idinizmi? Bizdə belə bir el adəti var da, qızla gələnlər orada qalırlar rayon yerində. Yox, qalmadım. Qalmadınız. Bir vaxtdan sonra qayıtdıq da, özünüz bu üçün nədələk. Sonra qaynanı ilə bir söhbətiniz oldu mu? Sizə bir şikayət, narazılıq, gəlinlə bağlı. Yox. Üst örtülü belə bir söz deyilmədi ki sizə? Üz qarası olacaq bir söz deyilmədi ki? Yox. Onun qızı da oradaydı. Arvadın öz qızı da oradaydı. Mənim elə bir qardaşımın o biri qızı var, yengə. O da oradaydı. Mən idim, çox adam var idi orada. Bir söz deyilmədi. Mən bir dənə sualım var, üzr istəyirəm. Bu Azərbaycanda indi düz deyək, biz bəlkə də heç bizə bu məsələlərə bu boyda da müdaxilə etməməli. Ancaq biz ekspert kimi çıxış yolu ailəsi olaraq çox gözəl bilirsiniz ki, istəyirsən, belə deyək də, İrəvandan tutmuş Gədəbəyə qədər, Gədəbəydən Məştağıya qədər, aydın məsələdir. Belə bir hal baş verən kimi bütün ölkə danışır və bütün kənd danışır. Bəli. İl, 1 il, 11 ay keçib, bunlar yaşayır. Ya bu insan bunun müalicəsi ilə məşğul ola bilmir. Mən belə düşünürəm bayaqdan. Bunu həkimə aparmaq lazımdır, pul vermək lazımdır. İnsan da ola bilər, ayağı deməli soyuqlayıbdır, qadındır, qadın xəstəliyi ola bilər. Min cürə variantlar var. Bəli. Da indi övlad olmamaqdan ötəri. Bəli. Deməli, bayaqdan biz ayrıca bizim psixologda xanımla danışdım. Bunun demək olar ki, psixi cəhətdən heç bir nigarançılığı yoxdur. Normal bir vəziyyətdə bu gəlin köçübdür. Yoldaşı ilə mütəmadi olaraq bunların ailə münasibətlərində olublar. Mütəmadi olaraq ailə münasibətlərində, normal bir vəziyyətdə. Sadəcə, xanım ya bundan daha imkanlı bir gəlinə göz qoyubdur ki, kimsə bir atası, qardaşı arxasında ola bilər. Bəli. Ya da bunun müalicə etdirmək lazımdır. Bibi xəttədir, bibi ilə bir yenə danışaq. Nazilə xanım. Eşidirsiniz mənim, bu il yarımda, deyək ki, onun anası xəstədir, yəni anasız bir uşaqdır da, siz qardaşınız qızı olaraq ona bir analıq edən kimi, o evlə bir maraqlanırdınızmı? Bəli. Nə deyirdilər sizə? Şikayət nə idi, problemli? O halda, yəni şikayətləri onların o idi ki, nə bilim mən, yatır. Yatır? Onu, hə. Yatır. Nə bilim mən, qaltarı belə yudu, qalbı belə yudu, hamısı boş-boş bahanələr. Heç, məişət söhbətləridir. Mən Nazilə bibidən bir dənə söz soruşum. Nazilə xanım, bir dəqiq üzrəm. Nazilə xanım, qaynənə bir yaxlar iddia elədik ki, 1-6 ay ərzində bu ata evində olanda 2 ay nikahlı bir qeyr-rəsmi ailə qurub. Yalan söhbətdir. Yəni, siz kət cəmaat olaraq belə bir şey olsa bilərdiniz, onda burada özümü tutub Həqiqət xanıma deyirəm, Həqiqət xanım, insanın barəsində fikir söyləyəndə bir diqqətli olmaq lazımdır. Yalan söhbətdir. Hər hansı bir məsuliyyət daşıyır o şər yalan olduğu üçün? Əlbəttə ki, siz necədir? Qanun verilsin, belə bir hallar mövcuddur. İnsanları ağır və xüsusilə ağır cinayət ittiham eləmək və yaxud da şər böhtən atmaq, xanımın da şərəf və ləyaqətini alçadan ifadələr yol verir. Sadəcə, bu qız yetim qızdır, bunun dalında elə məsələ qüvvəsi atası olmadı, ona görə də bu qızı elə başladılar əzməyə. Atası niyə arxasında dayanmadı ki, niyə sahiblənmədi qızı? Belə dayanmadı, kasıb idi, heç öz arxasından getmədi, o buradan atası evindən yemək, içmək, nə bilim mən, qardınka, sumqalar tələb elədi. O da getməyincə başladılar qızı əzməyə. Deməli, biz qızımızı həm ərə verməliyik, həm də qızımızın arxasınca ona yemək, içmək, hər şey aparmalıyıq. Hə, bu arada olanın ki, o idi. Deməli, gözləncələr çox olur. Onda biz oğul alırıq, Elçin müəllim düz deyir, oğul alırıq. Onda biz qız ərə verməyək, oğlu qıza alaq. Onların iddiası o idi. Yoxsa ki, deyim ki, başqa bir söhbət, başqa bir hərəkətlər həyatı boyu. Bəs ərzlər onu, yetim olduğuna görə, elə bunu belə eləyək.
Nə bilim mən, nə fikirlən elə. Nazilə xanım, bəs özləri bilir, Allah bilir. Nazilə xanım, Həqiqət xanım söylədi bayaq ki, qayını ilə bağlı çox belə iğrənc bir şeylər söylədi. Dedikləri hamısı yalandı onun. Yalandı. Bir sən deyir ki, suda boğulan balasını əqin axtalır. Onlar imkansız dərəcəsində bilmirlər nə qarşısınlar, nələrə əl açsınlar, gözlərini həmcə çıxarsınlar. Nurhanə xanım, burada buyurun. Bir fikir yaranır. İndi xanım, təşəkkür Nazilə xanım sizə deyir ki, gözləyirdilər ki, atası nəsə eləsin də maddi tərəfdən. Bu tərəfdən də fikir yaranıb ki, xanım yetim ailədə böyüyübdür. Bu nətə, bu nə verəcəkdir, nə gətirəcəkdir ki o evə? O elə özünü güclə dolandırırdılar. Kartoşkalıb göndərmişəm. O zaman elə... Meşoqlarla soğan, kartoşkalıb göndərmişəm evinə. Və salam da kartofunuzu, soğanınızı göndərəcək. Əvvəldən elə örgətmişsiniz, sonra görüblər gəlmiş. Pis təsir. İstəyirdi, dilinlə tələb eləyir. Deyir qızın, filan mağazindən çörəyimi onu yiyə bilmirəm. Çörəyimi alırdım, marşuda verdim, göndərdim, get. O dedikləri hər şey yalandır. Mənim qızım ərə gedib, yalan sözdür. Əgər Samux rayonu Kolay kəndində tanıyanlar hamısı var. Mən tanıyanlardan hamısına deyirəm ki, elə bir şey olsa, a kənd sahmadı, zəng gəlin studiyaya deyin. Yalandan nəyə şey olur deyirlər. Yalandan bu tərbiyəni niyə belə şey deyir hamısına? Mənim qızım ərə getmir. Bu gün kimi aydın məsələdir ki, elə bir söhbət olmuyor. Gələndən qız yanımdadır. Kənd sahmadı hamısı tanıyır, nətə adamam, öz zəhmətimə dolan adamam. Mən üzr istəyirəm. Mən üzr istəyirəm. Bir də zəng eləyib. Alo. Alo. Buyurun Həqiqət xanım. Qızım. Alo. A qızım. Bəli. Sabahdan sizə qulaq asıram mən. Bəli. O deyir ki, yeməklər istəyir, nə bilim belə produkt istəyir. Atasını özü zəng elədi qız. Ata, mən ömrümdə yemədiyimi, mən burada yeyib, içib burada yeyim. Mən ay tova onlardan bir dənə pişka da istəməmişəm, yalan söhbəti. Həqiqət xanım. Kartofun da pulunu alınan atası məndən. Həqiqət xanım, ərə gəlib, ər evində yeməlidir də, içməlidir, geyinməlidir, gəzməlidir. Ərə gəlib adam ora, xoşbəxt olmağa gəlib, gün görməyə gəlib. Qızım, bir dayan da, bir dəqiqə dayan. Ay qızım, dayandım. Gəlin getmirdi ki, yumruq altında, nə bilim mən, hambalıq eləyə. Gəlin getmir ki, orada gün görməyə. Gəlin gedir ki, mən də gəlin olmuşam. Gəlin gedir ki, orada qəşək gün görəm, yiyəm, içəm, yatam, qəşək sığallanam, tumarlanam, oturam. Bəli. Da demirdi ki, gedim qaynənəmi basım, qaynı, ərimin başını ağaçla vurum, yarım qanı buradan ora çıxmaq atsın. Bu qız ağaçla vurub yarıb, bu biləyi ilə ağaçla vurub yarıb. Bəli, acısın, bəli. Bu dur ayağa görüm. Bu qız. Bəli, bu, bəli, həmin o qız. Bunun bir boyuna bax. Bu nətər adam vurub yarır adam başı. Allah göydən baxır. Bu özü balta boyda belə. Yox, he, bana qulaq as. Allah göydən baxır adamın başına daş yağa. Daş yağa. Yalan söhbəti. Mən ondan heç nə istəməmişəm. İstəyəmişəm də iki gözümdən olum. İki əlimdən, əyağımdan olum. Oğlum ölsün əgər mən onlardan bir söz istəyirəm. Hanı sənin oğlun? Mənim oğlum işdədir. Xırnik yığmağa gedib, belə küsü məhlələrdən. Utanmırsan ki sən o gəlinə qıza şəratsan, cürbəcür şeyləsən. Sən bilirsən Azərbaycan Respublikası Cinayət Məcəlləsini tətbiq edibsə, həbs edə bilərlər. Sən o bilirsən ya yox? Sən bilirsən nə danışsın? Ay qardaş, ay qardaş, orada çığırma, dayan. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Cəmatın şəxsiyyətinə, dədinə şər açsan, başqa-başqa donlar dedin. Ərdən çıxandan sonra niyə ərə gedir? Bir dəqiqə, Həqiqət xanım, kimə gedib? Bilmərəm mən, özləri bilər kimə gedib. Bir dəqiqə, kimə ərə gedib? Həqiqət xanım, kimə ərə gedib, onu deyin görək. Həqiqət, kimə ərə gedib? Kimə ərə gedib? Qoy, desin. Kimə gedib ərə, dedəm? Qazın qızını güdəsi döyülən bir şey. Həqiqət xanım, kimə ərə gedib, adını de. Bir dəqiqə. Kimə ərə gedib? Həqiqətində dava da olur. Söz söhbət də olur, dava da olur, dalaş da olur, hər bir şey də olur. Yenə dalı ilə gedir ki, mən bildim, Həqiqət xanım, ərə getdiyi adamın adı nədir? Məmməd, bilmirəm, Əliver. Bilmirəm, cavabı deyirdi. Kim sizə dedi ki, kim deyir onu sənə? Kim deyir, has kənd ərə gedir? Cavabı deyirdi, bax özü, qızın özü cavabı dedi. Bax, qızın özü dedi, cavabı dedi, cavabı.
Həqiqət xanım, kim sizə məlumat verdi ki, o ərə gedib? Qədər də yalan olmaz, həqiqət. Kim hamı danışır, özün qonşuları. Samuqdakı olar da hamı məni tanıyır. Qoy biri sən gəlsin, deyilsin ki, əsədin qız ərə gedib. Qızım, bütün o kişi var ya, həmən kişi, bütün icra hakimiyyətini, bütün hər yeri bir-birinə qarışır, heç kim ona qulaq atmır. Heç kimə, heç kim o kişiyə qulaq atmır. Bir, ikinci də o deyirdi ki, mən bayaqdan istəyirəm, indi istəmirəm. Nə işə çıxıb ora? İstəmir, niyə çıxıb ora? Nə səbəbə görə çıxıb? Həqiqət xanım, ona görə çıxıb ki, siz onun qızına bir nəfərlə yox, iki nəfərin adı ilə söz deyirsiniz. Birincisi qaynı, bu elə bir sözdür ki, bu bizim millətimizə belə necə demək, bizə aidiyyəti olmayan bir şeydir. Utanmırsan, şər atırsan o uşağa. Allahdan qorx, ayıbdır, arqada ayıbdır. Allahdan qorxuram. Qorxsan elə söz danışmasan. Əgər şər atırsan, cinayət danışırsan, sən özünü tutmaq lazımdır. Ha. Mən şər atıram ki, öz dedikləri də hamısı. Şər atırsan, bəli, şər atırsan. Öz balaca bağışına da özü şər dedi. Sübut elə onda, kimə gedir sübut elə? Bibisinə də özü şər atdı. Sübut elə, kimə gedir sübut elə də, ayıbdır, yökəm atsan. Dayan, dayan da o kişiyə sual verin, deyin ki, onun ağzını gözdən o qanımı. Nə sual verək, kişiyə nə sual verək, deyim sual verək. Deyilən ki, niyə onu qızına təlim tərbiyə verməyibsən? Niyə arvadı tənqid edibsən, ağzını söyürsən, var yoxuna uşağına söyürsən? Həqiqət xanım yalnız öz tərəfindən danışır. Həqiqət xanım. Bəli. Həqiqət xanım. Bəli, eşidirəm. Siz burada o sözləri dediniz. Biz də hamımız eşitdik. Amma siz mənə bir dənə sübut deyin. Deyin ki, bu adam sizin evinizdən gedəndən sonra Əli adında, nə bilim, Məmməd adında bir insan... Özü dedi daha, Cavı adında dedi, oğlana getmişəm, yaxşı edəmişəm. Nə adında? Əli de ondan görə qiçindi. Adı nədir? Adı nə idi? Cavı dedi, özü dedi. Dedi ki, mərtəbəli öyləri var Cavı adında. Cabir kim... Kimdir Cabir? Kim dedi onu sizə? Cabir yox, Cabı. Cabı dedi. Cabı? Bəli, bəli. Bəli. Cadu eliblər. Cabı, Cabı adında oğlanla gəzmişəm, yaxşı eləmişəm dedi. Yaxşı eləmişəm dedi. Xanım, siz bu fərziyələrdən əl çəkin. Səni yəni elə dillərim var. Bu xanım, şərh atmayın. Bu gənc insan deyil. Heç elə gəlin. Ayıbdır, ayıbdır. Lazım da döyülü bana. Siz anasız. O anasına ləkə gətirməyin. Azərbaycan qadını belə şərh atmayın. Həqiqət xanım, siz deyirsiniz ki, mənə belə gəlin lazım deyil. Əsasını məhkəməyə verin. Məhkəmədə hamı gedəcək. Özü təsdiq olunacaq. Yaxşı, bir dəqiqə. Həqiqət xanım, əgər sizin gəlininizin əxlaqında, tərbiyəsində belə problemlər vardırsa, niyə siz o nə qədər ki, sizin oğlunuzla nikahlıdır, oğlunuzun arvadıdır, oğlunuzun həyat yoldaşıdır. Əgər onun əxlaqında belə problemlər vardırsa, bugünə qədər sizin oğlunuzun adındadır, namusundadır, şərəfindədir. Niyə saxlayırdınız, boşanmırdınız? Dedi, mən qızımı özüm boşayacağım. Di, geçsin boşansın. Yox, o bəlkə illərlə boşanmayacaq. Sizin oğlunuz o adı, namusu, şərəfi niyə üstünə götürüb bu il yarımdır? Niyə dözüb ona? Nəyə səhv? Niyə? Nəyə görə? Mən sizə sual verirəm. Yox, heç qədər. Siz deyirsiniz ki, bu qız mənim evimdən gedəndən sonra başqa bir kişi ilə iki ay gedib yaşadı. Oğlum bu namusu, bu şərəfi niyə boynuna götürdü, gəzdi? Xanım, bir dəqiq olar, xanım, bir dəqiq olar. Olar mı xanım? Kimdir? Mənim. Kimdir? Onun yoldaşım mənim. Aha, yoldaşınızdır. Aha, işdəydiniz, gəldiniz evə. Buyurun. Buyurun. Mən işdən gəlmişəm yeni. Yolun arğın. Mən gəldim, gördüm televizorda, bu söhbətə gedir, bu xanım da oturub orada. Mənim yoldaşım deyək. Adınız nədir, adınız? Adım Arzudur. Aha, buyur. Mən qoydum evdə, çıxdım, getdim işə. Qayıtdım, gəldim ki, Aysel hanı? Dedi ki, dədəsi evində. Bir aydı getdiyim işə. Qayıtdım, gəldim. Dedim, getdi də qoy. Qaydar gələr də yemizə, təzən qaydar. Suallarım var, Mürən xanım. Arzu bəy, bir dəqiqə mənə diqqətlə qulaq as, Arzu bəy. Sizin ananız dedi ki, xanım bir 6 ay öncə acıq edib gedib, 2 ayda ərdə olub. Siz bunu bilirdiniz, bilmirdiniz? Bilmədik. Harun Allah bildiniz siz bunu? Bunu mu? 3 aydan sonra. 3 aydan sonra, gedənin sonra. Niyə boşanmadınız? Və niyə boşanmadınız indiyənə qədər? Niyə o belə deyək də, o xoşa gəlməz adı qəbul elədiniz? Mam elədi, qoymadı. Maman qoyulur. Nə tər yəni? Mamələdir. Bir dəqiqə, üzr istəyirəm. Mamələdir nədir? Arzu, siz bu xanımı bu dəqiqə sevirsiniz, sevmirsiniz. Bununla ailəniz bərpa olabilər, olabilməz. Yox da.
Mənim üçün hələ qız mənim ürəyimə silindi. Sevmirsən bu qızı? Yox. Niyə? Sevirdin dünənə qədər. Xeyr. Onu göstərmək lazımdır həkimə. Mən icazə ver, icazə. Ay Arzu, Arzu qulaq as mənə. Basıram, basıram. Gör nə deyirəm, ay qaqa. Bu xanım sizin evinizə gələndə bir ailənin də bir qızı olubdu. Heç bir bunun düz problemi olmayıb, düzdürmü qardaş? Düz. Bayaq anan ancaq başa şey dedi, ancaq yani, sən özün sübut eləyirsən ki, mən xahiş edirəm bir dəqiqə. Susun bir dəqiqə, sən özün, yaxşı sual verin. Sən özün sübut eləyirsən ki, bu sənin evimizə gəlin gələndə qız gəlib və sən bunun, belə deyək de, öz başımın tacı kimi, şərəfli, layaqətli bir xanım kimi. Əmi, qulaq az, o qız gəlməyir, o gəlin gəlib. Arzu, eşitsə məni. İcazə ver, bir dəqiqə icazə ver, kişi bir dəqiqə xahiş edirəm. Mən üzr istəyirəm, üzr istəyirəm. Bir də xahiş edirəm. Xahiş edirəm. Artıq o deyəcəm. Biz necədir? Bayaq mənim verdiyim sualda dedi ki, bəli, heyli olubdu. Sonra onun böyründə təbii ki, indi anası hamısının anası. Yəni gəlir orada anası. Nə qədər də insan bir şərəfin layiqətini bir kişi itirə ki, onun həyat yoldaşı, o gələn qız birinci qız olmaya bir. İkinci evində ola, lap onun qardaşı, kimsə onunla əlaqədə ola və onun xəbəri ola, hələ bunu aylarla saxlaya, onu qəbul eləyə. O kişinin özündədir. Bunun, bayaq dediyim kimi, bu adam bədbəxt bir adamdır, Arzu, zəif bir adamdır. O zəif bir durumdadır, onu bayaq dedim ki, anasının tam təsirinin altına düşübdür, anasının tam bunun düşübdür anasının təsir altına. Anası da bu ailəni, oğlunu da, gəlini də bədbəxt elibdir bu durumada. Budur. Yalandır, o evdədir, anasının sözünün oturuq durur. Bu vaxta qədər hökumətə alladır, yalandan deyə çağırdı, hökumətdən pensiya alır. Alo. Su verin də ona. Alo. Alo. Kimdir? Salam əleyküm. Salam. Axşamınız xeyir. Axşamınız xeyir. O, sizi narahat eləyən Sabıq rayonundan, Kolar kəndindən. Qasımovaya cinayət oğlu. Aha. Orada danışdılar o yazı o yetim Əsədin qızından. Hə. Orada o qız bizim kəsidir, atası da kəsidir. Çox gözəl ailədirlər, çox mərfətli. Qanacaqlı insandı o adam. Öz əlinin zəhmətinlə, öz halal çörəyini qazanan adamdır. O gəlin bu kətdə nə ərə getməyib, nə bir şey eləməyib. O gəlinlər sadəcə şər atırlar. Yəni, o da günahdır şər atmaq. Allaha xoş getməz. Yəni, biz o insanı mən dərindən tanıyam, uşaq vaxtlığımdan tanıyıram. Onun atası da kasıb adam olub, özləri də, onlar elə bir gün çəkib ki, Allah o günü heç kimə görsətməsin. O Əsəd dediyim oğlan, o bəxt qaynəsi deyir ki, icra hökumətində gedir, nə məqərrə, onun icra hökumətinə yaxın qoymurlar. Onun bu kolarda olan hörməti, bəlkə deyirəm, onun qovmağının yanında yoxdur. Təşəkkür edirəm sizə, zənginizə görə. Yəni, siz... o birbaşa şərdir, onun o qohumudur, qaynəsidir, nədir, ona şər atır, o düzgündür. O mən... havası da Allahın qarşısında cavab verəcək adam. Mən təşəkkür edirəm sizə, zənginizə görə. Sağ olun. Belə deyək ki, bu həm insan haqları məsələsidir, bu bizim təşkilatla bağlı. Bir də mən xüsus olaraq bizim vəkildən xahiş edirəm ki, dərhal xanımın ərzəsi alınmalıdır. Mütləq. Aidiyyəti dövlət qurumlarına şikayət olunmalıdır. Burada... Bizə baxmasa, milyonlarla insan baxır. Nəyə görə ki, bu cür hadisələrdə insanlara dəymiş maddi və mənəvi ziyandan əlavə bu insanın talihi ilə oynanılıb, bu insanın bütün həyatını paramparça eləyiblər. Bu insana şərəf və layiqətini ayaqlar altına atıblar. Onun üçün də mən xahiş eləyərdim Əkbər müəllimə ki, dərhal... Biz də xahiş eləyirik Əkbər müəllim. Çıxış yolu kimi bu məsələyə biz başlayaq, bu məsələni müzakirəsiz. Artıq məsələ elə bir vəziyyətə gəlib çatdı ki, qarşılıqlı ittihamlar var, ağır ifadələr işlədildi, qarşılıqlı ifadələr işlədildi. Qaynənə ifadə buyurdu ki, sərbəst fikrindəki kişi mənim nalayaq ifadə işlədir, oğlum və qaynənə problem var. Mən bu məsələnin belə şişməsinə də, biləsin, bunun belə böyüməsinə də mən tərəfdarında deyiləm. Sadəcə olaraq, bu məsələnin bizə çıxış yolu var. Gedib cəzə əşyalarını uzun götürmək, nigahı pozulmaq, atəvinə gəlmək. Mən qısa və konkret bunu görürəm.
Qəbələ hadisəsi baş verməsin deyin. Qəbələ hadisəsi baş verməsin deyin. Bu nədir? İctimai qınaq. Vətəndaşlarımızın düşdüyü vəziyyəti biz işıqlandırdıq. Çıxış yolu göstəririk. Çalışırıq, əllə veririk. Bu qadının ora qayıdıb yaşaması qeyri-mümkündür. Əşbər müəllim, bəs bunların hamısını dediniz. Yəni oradan boşa. Bəs şərəf və ya mən indi, bu dəqiqə durum onda xanımı söyüyüm, ağzıma gələni deyim. Belə olmaz axı. Biz o insanlardan deyilik ki, biz o insanlardan deyilik ki, biz tərəfi görməmişik. Onun fizioloji quruluşunu, vizual baxışından onun varlığını görməmişik. Bir dəqiqə istəyirəm. Bilirsiniz, qarşılıq təhamlar var. Əlbəttə, 10 milyonun qarşısında onların çox, dediyi sözlər bu, bəli, o varsa da bunu deməməlidir. Hər bir halda biz onu bəyənməliyik. Əlbəttə, bir kişi öz xanımı haqqında, bu adam hələ onun nikahlı xanımıdır. Bir xanımı haqqında bu sözləri hər bir halda xanımın ifadələri öz oğlunu da vurğulanır. Əgər bunun gəlini 2 ay ərdə olubsa, onu da oğlunu ünvanlar ki, bunun gəlini 2 ay ərdə olub. O üçün ayıbdır. Əgər o oğlan bu xanımı deyir ki, mən bu həyat yoldaşım olub, toyum olub gəlib. Əgər bilib ki, bu deyir gələndə gəlin idi, qız olmuyub, ay qardaşı ilə, ay qonşusu ilə. Bu bunu qəbul eləyir, nətər bunu qəbul eləyir? Deməli, bu burada deyirsə ictimaiyyət içində, deməli, anormal adamdır bu. Bir saniyə, mən də fikrimi demək istəyirəm bir mütəxəssis olaraq. Demək, burada hər kəs emosionaldır. Hamı, bax, burada bəylərdir, xanım. Hamıya pis təsir eləyib, içi mən qarışıq. Amma bir məqam var. Biz xanımın da rəyini almalıyıq ki, həqiqətənmi siz ayrılmaq istəyirsiniz oradan? Yəni, mənə görə, mən psixoloq olaraq məsləhətim olardı ki, ən sonda bu addımı, Əkbər müəllim deyən metodu etmək, yəni ayrılıq, siz ən sonda olmaq. Siz deyirsiniz, ondan sonra barışdırmaq olar? Niyə ki, olmur ki? Yox, bir saniyə. Bizim sualımız ondan ibarət oldu ki, Həqiqət xanım, bu ailənin bərpasına mümkündür. Amma siz yumuşalmışdı, fikirlər vardı. Siz neçə ailəlisiniz? Sonra görə qarşılıq tamamlar ortaya çıxdı. Neçə? 11 ay ailəli qalıblar. 11 aydan sonra boşandınız, ayrıldınız, hərə bir tərəfə oturdunuz. Sonra nə əldə eləmiş olacaqsınız? Amma o ailəni ağıllı bir qadın mübarizə aparıb, xeyr. Mübarizə. Vəfa xanım, Vəfa xanım, bəs burada siz, qadın qüruru, qadın ləyaqəti, qadın şərəfi. Mən demirəm, o bəy doğru elədi. Amma mübarizə aparılmalı da ailə. Vəfa xanım, bir qadının qürurunu ayaqlar altına atır. O emosional ola bilərdi. O anasının tərəfini saxlamaqdan ötürü özünü təsdiq eləmək istəyərdi. Özü dedi, anasının onun xəbəri yoxdur. Özü deyir ki, bəli, o buydu, buydu. Onları deməməli idi. Mən də qadınam da. Şərəf ləyaqəti təqdir olunan qadın. Kişini qəbul eləmək, elə onun dediyi sözləri qəbul eləmək kimi şey. Yox, yox, yox. Biz hamımız Zərfə xanım, əvvəl İsmail müəllim soruşanda dedi, xeyr, elə deyil. Amma ikinci etapda dedi ki, bəli, elədir. Bəli. Öz fikrin dedi, anasının sözünü dedi, öz sözünü demədi o. Yəni bu kişi ömrü boyu anasının sözünü yəni, oturub duracaqsa, deyək ki, bugün Vəfa xanımın dediyi kimi biz onları barışdırdıq. Nə bilirik ki, 6 aydan sonra o deməyəcək ki, Məmməd adlı bir qonşumuz var, indi də Məmməd adlı qonşumuzla gördüm arvadımı. Yeni bir peyda oldu, Məmməd peyda oldu. Bəlkə üçüncü bir adamla bu çəkəcək. Əfsər olsun ki, garantiyə verə bilər. Əfsər olsun ki, əfsər olsun ki. Bu günləri əgər gənclər bir-birini demiş olsaydılar, valideynimi də axirə soysaydı, bu ailənin bərpası mümkün idi. Amma əfsuslar olsun ki, bugünlər Arzu bəy xanımın deyib durmur. Qarşılıq təhamlar var, özdə çox ciddi faktlar var. Ona görə bu ailənin bərpasında söhbət gedə bilməz. Çıxış yolu nədir? Bunların ayrılması, xanıma düşən ata evindən gətirdiyi əşyaların geri götürmək və digər məsələləri də həll eləmək. Verilişimizin axırına az qalıb. Mən bütün Azərbaycanımızın rayonlarından hal-hazırda bizim zənglər gəlir və hamı Həqiqət xanım, hamı sizi qınayır. Hamı sizi qınayır. Gərək siz olanı da örtbastır edərdiniz. Gərək siz o bir şey bilmirəm nə idisə, o var idisə, gərək siz onu açıb ağartmayıdınız. Mən istəyirəm burada həm də çıxış yolu çətin bir vəziyyətə qalır. Niyə? Halal hümbət haqqını burada tapdalanmış bir insanın üzərinə çox böyük ittihamlar səsləndi və demək olar ki, kənddə 5 adam bilirsə, artıq bütün Azərbaycan bu xanım haqqında bilir. Çıxış yolu olaraq siz bunun şərəf və ləyaqətini sona qədər müdafiə eləməlisiniz. Nəyə görə ki, bəyan olmalıdır, araşdırmalıdır ki, həqiqətən bu oyunun yolcusu olmayıb. Mütləq, son bir dəqiqəmiz qalıb. Bəs salam, biz bu məsələyə qayıdacaq, əziz tamaşaçılarımız. Mən bunun ləyaqətini tapdalayıb, elə addı, mən adam tanımaq istəmirəm. Mən bura gəlmişəm ki, mən bu aralan boşandırmaq. Elə addı, adam tanımaq istəmirəm. Bəs salam. Xanım,
zəng elədilər, məni nə tərdən tanıyırlar. Onun özünüz bilərinizlə işdir. Mən nə tərdən halal zəhmətini dolanmış adamam mən. Da adlı mənim, nə kökənim var, nə qaynım var. Nə qudam var. Qızım da istəmir. Mən istəmirsə başqa istəyirdisə, bu barışa parmağa dəyərdir. Mən laqətim taftaladım.